Hər vaxtınız xeyirli olsun xanımlar və bəylər. Gözəl bir təqdimata gəlmişik. Mənzilimiz yerləşir McDonald's binasında, tam mərkəzdə. Solum Misir Parkı, 2 nömrəli məktəb, sağım isə Heydər Parkı dəyərli izləyicilərimiz, tam mərkəzdə. Özünüz ev axtarsınızsa, keçə bir ətraflı mənzilə tanış olaq. Balaca ev, balaca qiymətə. Mənzilimizin daxilindəyik. Gözəl, zövqlə təmir olunub dəyərli izləyicilərimiz. Allah hər kəsə gözəl bir ev qismət eləsin. Qonaq otağındayıq. Belə televizyon seti yığılıb, pərdəsidir, gizli işıqlardır, lüstrdur, hamısı quraşdırılıb qaydasındadır. Səliqəli evdir. Evin giriş hissəsi burada yerləşir. Yerlər isti döşəmə xanımlar və bəylər. Burada yerləşir hamam və sanuzel. Bütün aksesuarlar quraşdırılıb tam qaydasındadır. Gördüyünüz bu yerlər hamısı isti döşəmə xanımlar və bəylər. Burada yerləşir mətbəx. Evdə görünən bütün əşyalarla birgə satılır. Hamısı da təzədir. Evdə yaşayış olunmayıb dəyərli izləyicilərimiz. Soyuducu, paltaryan maşın, mətbəx mebelinə kim var? Bir dənə belə güzgülü dekor, 46 kvadrat kupçalı dövlət ipotekası isə yararlıdır. Bir dənə səliqəli yataq otağımız burada yerləşir dəyərli izləyicilərimiz. Gözəl evdir, zövqlə təmir olunub. Burada eyvana çıxışı var. Xırdalanın tam mərkəzində yerləşir. İstilik sistemi kombidir. Bir də zəhmət olmasa ona göstər, yeni açılmış kontakton və burada da yerləşir bizim bazar dəyərli izləyicilərimiz. Köhnə və yeni bazara piyada məsafə, Misir Parkı, Heydər Parkı, 2 nömrəli məktəb, 9 nömrəli məktəbə 3 dəqiqə, 2 dəqiqə piyada məsafə. Start qiymət 109 min manatdır, 46 kvadrat kupçalı ipoteka yararlı. Kimə maraqlıdırsa səhifədə nömrə var, əlaqə saxlaya bilər. Sağ olun, var olun.